Sumqayıtda kütləvi zəhərlənmə olub. Hadisə şəhərin Yahya Məmmədov küçəsində yerləşən taxta sexində qeydə alınıb. Bağı gördüm, bağlandı da. Kütləvi zəhərlənmə hadisəsi bu taxta sexində baş verib. Biz də elə hadisənin detallarını öyrənmək üçün bura gəldik. Amma suallarımıza cavab verən olmadı. Eyni zamanda qapını da üzümüzə bağladılar. Zəhərlənməyə səbəb kimi sexdə birəyə qarşı istifadə olunan dərman göstərilir. Zəhərlənən 12 nəfər Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Xəstələrdən 6-sı qadın, 6-sı kişidir. 7 nəfər müşahidə otağında, 5 nəfər isə şöbəyə qəbul olunmuşdur. Hal-hazırda 7 nəfər müşahidə otağında yardım olunan xəstələr yaxşılaşma ilə ambulator müalicəyə yazılmışdır. 5 nəfər şöbədə stasionar müalicə alan xəstələrdən ikisi yaxşılaşma ilə ambulator müalicəyə yazılmışdır. 3 nəfər isə hal-hazırda nəzarətdədir. Xəstələrin vəziyyəti stabildir, həyati təhlükələri yoxdur. Nərgiz Elmanqızı, Royal Muğanoğlu, Ayrıb xəbər.